Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. ATV Xəbərin növbəti buraxılışını təqdim edirik. Əvvəlcə anonslarla tanışılaq. Prezident İlham Əliyev Qurban Bayramı münasibətilə Azərbaycan xalqını təbrik etdi. Bugün Vaşinqtonda Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında danışıqların növbəti raundu keçiriləcək. Böyük qayıdış davam edir. Bu dəfə Laçının Sus kəndi öz sakinlərini qarşılamağa hazırlaşır. Sakinlərin köçürüləcəyi kəndlərdə tikinti quruculuq işləri hansı mərhələdədir? Təfərrüatlar ATV Xəbərin birbaşa bağlantısında. Ermənistanın baş nazirindən növbəti etiraflar. Paşinyan 44 günlük müharibə ilə bağlı Parlament İstintak Komissiyasında yenidən hesabat verdi. Rusiyanın qırıcı təyyarələri Baltik dənizi səmasına qalxdı. İndi isə ətraflı. Prezident İlham Əliyev Qurban Bayramı münasibətilə Azərbaycan xalqını təbrik edib. Təbrikdə deyilir: Hörmətli həmvətənlər, sizi müqəddəs Qurban Bayramı münasibətilə ürəkdən təbrik edir, hər birinizə ən səmimi arzu və diləklərimi yetirirəm. İslam dininin əlamətdar mərasimlərindən olan Qurban Bayramı özündə xeyirxahlığı, birlik və bərabərliyi, insanın ülvi amallar uğrunda hər cür fədakarlığa hazır olmaq niyyətini əks etdirir. Milli mənəvi və dini dəyərlərinə həmişə sadiq olan Azərbaycan xalqı bütün dünya müsəlmanları ilə birlikdə Qurban Bayramını qardaşlıq, humanizm və həmrəylik rəmzi kimi yüksək əhval-ruhiyyə ilə qeyd edir. Bu günlərdə həm həcc ziyarətində, həm də ölkəmizin hər yerində dövlətimizin tərəqqisi, xalqımızın rifahı və əminamanlığı üçün dualar edilir, xeyriyyəçilik işləri görülür, şəhidlərimizin nurlu xatirəsi ehtiramla yad olunur. Əziz bacı və qardaşlarım, ümidvaram ki, bu mübarək bayram günlərində dua və dilekləriniz gerçəkləşəcək. Uca yaradan mərhəmətini xalqımızdan əsirgəməyəcək. Bir daha hər birinizə və ölkəmizin hüdudlarından kənarda yaşayan bütün soydaşlarımıza səmimi təbriklərimi çatdırır, ailələrinizə xoşbəxtlik, süfrələrinizə bol ruzi və xeyir-bərəkət arzulayıram. Qurban bayramınız mübarək olsun. Bugün Amerika Birləşmiş Ştatlarında Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında sülh və dövlətlər arası münasibətlərin qurulması haqqında iki tərəfli saziş layihəsi üzrə danışıqların növbəti raundu keçiriləcək. Rəsmi Vaşinqton dialoqu birbaşa dəstəklədiyini açıqlayıb. Bu barədə Birləşmiş Ştatlar Dövlət Departamentinin sözcüsü Matthew Miller bildirib. İnanırıq ki, Azərbaycanla Ermənistan arasında sülh yaxındadır. Dialoq sülhü və problemləri həll etməyin ən yaxşı yoludur, deyə Miller qeyd edib. Departament rəsmisi onu da diqqətə çatdırıb ki, Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovla erməni həmkarı Ararat Mirzoyan arasında danışıqlar iyunun 29-una dək davam edəcək. Laçına sakinlərin köçürülməsi prosesi davam edir. Bugünə də şəhər mərkəzinə ümumilikdə 70 ailədən ibarət 266 nəfər köçürülüb. Yaxın vaxtlarda Zabux və Sus kəndlərinə də sakinlərin köçürülməsi planlaşdırılır. Bəs hazırda Sus kəndində tikinti quruculuq işləri hansı mərhələdədir? Ətraflı hazırda bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Ayşən Cümşüdova məlumat verəcək. Hər vaxtın xeyir Ayşən, buyur, söz səndədir. Salam, hər vaxtınız xeyir olsun. Laçın rayonunun Sus kəndindən salamlayırıq sizi. Hazırda gördüyünüz kimi Sus kəndindəki inşa proseslərini çəkirik. Ötən buraxılışlarımızda da biz Sus kəndindən sizə ətraflı məlumatlar çatdırmağa çalışmışdıq. Hal-hazırda da evləri istəyirik sizə daha yaxından göstərək. Qeyd etdiyimiz kimi Sus kəndi 25 hektar ərazini əhatə edir və 59 evin tikintisinə başlanılıb və qısa bir zamanda, hətta ilin sonuna kimi Sus kəndinin sakinləri də öz doğma yurt yuvalarına qovuşacaqlar. Elə bu prosesləri, inşa proseslərini sizlərə daha yaxından göstəririk. Evlərin tikintisi ilə yanaşı qeyd edim ki, burada 132 şagirdlik məktəb, 50 nəfərli yerli isə uşaq bağçasının tikinti işləri də həyata keçirilir. Eyni zamanda yol infrastrukturu yenilənir, kanalizasiya sistemləri çəkilir. Yəni bütün sahələrdə işlər dayanmadan icra olunur.
olunur. Ölkə başçısının tapşırığına əsasən də Zabux kəndi ilə yanaşı Sus kəndinin də ilin sonuna qədər təhvil verilməsi nəzərdə tutulub. Onu qeyd edim ki, buradakı evlərin də tikintisində müasir standartlara cavab verən tikinti materiallarından istifadə olunur. Xüsusilə də evlərin fasad örtüyündə termoizolyasiya sistemlərindən istifadə olunur. Çünki bildiyimiz kimi Laçın rayonu dağlıq ərazidir və bu ərazidə ərazinin iqlimi, qışı çox soyuq olur və bu termoizolyasiya sistemləri evləri qışda soyuqdan qoruyur. Eyni zamanda buradakı 59 evin tikintisi 59 ev tikilir və burada 13 ədəd 2 otaqlı, 28 ədəd 3 otaqlı, 14 ədəd 4 otaqlı və 4 ədəd də 5 otaqlı evlər tikilir və yenə də qeyd edim ki, ilin sonuna qədər artıq Sus kəndi də sakinlərinə təhvil veriləcək və əziz Sus sakinləri siz də tez bir zamanda öz doğma baba yurtlarınıza, ata yurtlarınıza qovuşacaqsınız. Hələ ki bizim Sus kəndindən çatdırmaq istədiklərimiz bu qədərdir və qarşıdakı buraxılışlarımızda daha dəqiq, daha detallı hissələrdən sizə məlumat verməyə çalışacağıq. Hələ ki bizdən bu qədər, buyurun, söz yenidən sizdədir. Təşəkkür edirəm ətraflı məlumat üçün. Qarabağ və Şərqi Zəngəzura qayıdışı sürətləndirən əsas amillərdən biri də yol infrastrukturunun olmasıdır. Bunun üçün yolların çəkilməsinə xüsusi diqqət yetirilir. Artıq Ağdamda şəhər daxili küçələrin inşasına da başlanılıb. İşlər hazırda hansı mərhələdədir? İlkin olaraq neçə küçə salınacaq? Bu və digər suallarımızı Ağdamda olan əməkdaşımız Elnur Tofiq cavablandıracaq. Hər vaxtınız xeyir Elnur, buyurun, eşidirik sizi. Salam, vaxtınız xeyir olsun, Ağdamdayıq. Əslində, işğaldan azad olmuş bütün ərazilərimizə, hər səfərimizdə bizi yeni layihələrin icrası qarşılayır. Bu dəfəki səfərimizdə də, sevindirici bir xəbəri vermək istəyirik. Bax, bu dayandığım yer məhz Ağdamın daxili yollarının çəkildiyi ərazidir və artıq Ağdamın dairəvi daxili yollarının çəkilişinə də start verir. Bax, bu dayandığım yerdən yeni yol keçəcək və tam müasir standartlara uyğun olan yollar çəkiləcək. Bildim ki, birinci mərhələdə, layihənin ilk mərhələsində ümumi uzunluğu 17 kilometrə yaxın olan D1 adlanan yol çəkilir və hazırda yolun keçdiyi ərazi minalardan təmizlənib və bitki qatından təmizlənib. Qarşıda indi operatorumuz Elmin sizə təqdim etsin və görürsünüz, texnikalar işləyir, yol yatağını qururlar və yolun ümumi eni 40 metr olacaq. Yəni, bax, bu gördüyünüz yolun eni 40 metr olacaq və daha sonra ikinci mərhələdə digər yollar da çəkiləcək. Ümumi uzunluğu 60 metr olan dairəvi yollar çəkiləcək və daxili yolların da çəkilişinə artıq start veriləcəkdir və daxili yolların eni isə 60 metrə, tam 60 metrə bərabər olacaq. Orada, belə deyək, həm nəqliyyatın hərəkəti üçün zolaqlar nəzərdə tutulub, yəni avtomobillərin tramvay zolaqları, velosiped zolaqları, yaşıllıq zolaqları nəzərdə tutulub. Demək olar ki, tam müasir standartlara uyğun olan yollar qurulur. Və onu da xüsus olaraq bildirim ki, bax, bu birinci mərhələdə çəkilən D1 yolu həm Bərdə-Ağdam magistral yolunu özünə birləşdirir. Orada bir dairə inşa olunacaq. Həm Füzuli-Ağdam yolunu, həm də Ağcabəti-Ağdam yolu. Yəni, bu dairəvi yola birləşəcək. Biz də ASTV komandası olaraq məhz bu unikal, eksklüziv görüntüləri sizə təqdim edirik. Həqiqətən çox sevindirici bir xəbərdir ki, böyük qaydışı təmin etmək məqsədilə ilk öncə yol infrastrukturu qurulur və nə xoş da bizim halımıza ki, bu görüntüləri biz sizə təqdim edirik və artıq Ağdam şəhərinin daxili yolları inşa olunur. Və komanda olaraq biz də buradan bir reportaj hazırlayacaq. Bu yolların parametrləri, hansı texniki dərəcələri olacaq, daha növbəti mərhələdə hansı yolları inşa olunacaq, bununla bağlı bir reportaj hazırlayacaq. Yəqin ki, sizinlə və tamaşaçılarımızla qarşıdakı xəbər saatlarında bu reportajı bölüşmək imkanımız olacaq. Mən çatdıracaqlarım isə bunlardan ibarət idi. Sözü yenidən sizə veririk. Təşəkkür edirəm, Nur, ətraflı məlumat üçün. Davam edirik. Ermənistan baş naziri Nikol Paşinyan növbəti etiraflarını edib. 44 günlük müharibə ilə bağlı parlament istintaq komissiyasının iclasında yenidən hesabat verən Paşinyan bu dəfə də bir sıra açıqlamalarla gündəmə gəlib. Paşinyan həmçinin 1994-cü ildə atəşkəs elan olunduqdan sonra Azərbaycan əhalisinin 2 dəfə artması fonunda Ermənistan əhalisinin xeyli azaldığını, Azərbaycan iqtisadi sahədə rəqabətdə məğlub etməyin mümkün olmadığını da deyib.
Müharibə zamanı bir sıra silahların istifadə hüququ tam olarak Ermənistana ait değildi. Ermənistan parlamentinde 44 günlük müharibənin şərtlərini araşdıran istintak komissiyasının növbəti iclasında Başnazir Nikol Paşinyan bu barədə danışıb. Bu silahların Rusiya istehsalı olan İskender M əməliyyat taktiki raket kompleksi olub olmaması ilə bağlı suala cavabında isə Paşinyan deyib ki, görüşün qapalı hissəsində detallara toxunacaq. Xatırladaq ki, 2020-ci ilin noyabrında Ermənistan Silahlı Qüvvələrinin baş qərargahının keçmiş rəisi Movsis Akopyan müharibənin son günlərində İskender M sistemlərindən istifadə olunduğunu bəyan edib. Maraqlıdır ki, o zaman Rusiya Müdafiə Nazirliyi də öz növbəsində bəyanat yaydı ki, İskender M raket sistemlərindən 44 günlük müharibə zamanı istifadə olunmayıb. İstintak komissiyasının iclasında Paşinyan daha bir etiraf edib. Başnazir deyib ki, Qarabağın Azərbaycanın ayrı olması iddiasından imtina etmək bəlkə də müharibənin qarşısını ala bilərdi. Paşinyan həmçinin bildirib ki, ordu rəhbərliyi müharibədən əvvəl onu aldadıb. 2020-ci ilin avqust ayında onu əmin ediblər ki, ordunun hazırlığı yüksək səviyyədədir və qarşıya qoyulan bütün tapşırıqları yerinə yetirəcək. Ermənistanın başnaziri hərbi çevriliş təhlükəsindən də danışıb. Bildirib ki, ordunun yüksək rütbəli hərbçilərinin 44 günlük müharibə zamanı zəif fəaliyyəti ölkədə hakimiyyəti devirmək məqsədi daşıyıb. Şahin Kazımzadə, Fidan Şakirqızı, ASTV Xəbər. Rusiya Prezidenti Vladimir Putin televiziya ilə xalqa növbəti müraciət edib. O, qiyam cəhdi ilə bağlı son hadisələr zamanı göstərdiyi birlik və vətənpərvərliyə görə Rus xalqına təşəkkür edib. Дорогие друзья, Vladimir Putin qan tökülməsinin qarşısının alınması üçün ilk gündən bütün təxirə salınmaz tədbirlərin görüldüyünü deyib. Hərbçilərin və hüquq mühafizə orqanlarının cəsarətini qeyd edib, həmçinin Wagner özəl hərbi şirkətinə verdiyi vədi yerinə yetirəcəyini bildirib. O vurğulayıb ki, qiyam təşkilatçıları vətənə, xalqına xəyanət ediblər. Rusiyanın düşmənlərinin istədiyi nəticə məhz budur, qardaş qırğını. Kiyevdəki neonasistlər onların qərb himayədarları və hər cür milli satqınlar. Onlar istəyirdilər ki, Rusiya sonu dussun, Rus cəmiyyəti isə parçalansın, qanlı vətəndaş qarşı durmasında boğulsun. Dövlət başçısı qiyamçıların yolunda dayanan hərbçilərə, hüquq mühafizə və kəşfiyyat orqanlarına, pilotlara təşəkkür edib. Putin həmçinin qeyd edib ki, ictimaiyyət, siyasi partiyalar və dini qurumlar Konstitusiya quruluşunu dəstəkləməkdə qətiyyətli mövqe nümayiş etdirirlər. Bu vətəndaş həmrəyliyi göstərdi ki, istənilən şantaj daxili qarışıqlıq yaratmaq cəhdləri uğursuzluğa məhkumdur deyə Putin bildirib. Bundan əlavə, Vladimir Putin Belarus lideri Aleksandr Lukaşenkoya qiyamın həllinə verdiyi tövbəyə görə təşəkkür edib. Putin həll edici məqamda düzgün qərar verən Wagnerçilərə də minnətdarlıq edib. Biz bilirdik və bilirik ki, Wagner qrupunun döyüşçülərinin və komandirlərinin böyük əksəriyyəti həm də öz xalqına və dövlətinə sadiq Rus vətənpərvərləridir. Onlar bunu döyüş meydanında, Donbas və Novorossiyanın azad edilməsində göstərdikləri şücayətlə sübut etdilər. Eyni zamanda Rusiya prezidenti vurğulayıb ki, Wagner döyüşçüləri Rusiya Müdafiə Nazirliyində xidmətini davam etdirə və ya Belarusa gedə bilərlər. Video müraciətin ardınca Vladimir Putin güc strukturlarının rəhbərləri ilə iclas keçirib. İclasda da son hadisələr müzakirə edilib. Xavər Əliyeva, Müsal Qaraca, ASTV Xəbər. Yeri gəlmişkən Rusiyanın Federal Təhlükəsizlik Xidməti Wagner özəl hərbi şirkətinin təsisçisi Yevgeni Prigojinin silahlı qiyamının təşkili ilə bağlı cinayət işinə xitam verib. Bu barədə TASS agentliyi hüquq mühafizə orqanının mətbuat xidmətinə istinadən məlumat yayıb. Rusiya Federasiyası Cinayət Məcəlləsinin 279-cu maddəsi ilə başlanmış cinayət işinin istintaqı zamanı müəyyən edilib ki, onun iştirakçıları iyunun 24-də bilavasitə cinayət törətməyə yönəlmiş hərəkətləri dayandırıblar. Bu və istintaq üçün əhəmiyyət kəsb edən digər hallar nəzərə alınaraq istintaq orqanı iyunun 27-sində cinayət işinə xitam verilməsi barədə qərar qəbul edib deyə Federal Təhlükəsizlik Xidmətinin mətbuatı açıqlamasında bildirilir. Bu arada Rusiyanın Müdafiə Nazirliyi Baltik dəniz üzərində qırıcı təyyarələrin taktiki uçuş təlimini elan edib. Nazirlikdən bildirilib ki, manevrlərin məqsədi uçuş heyətinin döyüş tapşırıqlarını yerinə yetirməyə hazırlığını yoxlamaq, həmçinin aviasiya texnikasının döyüş imkanlarından tam istifadə etməklə yeni taktikaların işlənib hazırlanmasıdır.
Ukraynanın əks hücum əməliyyatları isə davam edir. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı ordunun irəlilədiyini açıqlayıb. Ukraynanın müdafiəçiləri Cənub və Şərq cəbhəsinin bir neçə istiqamətində Melitopol, Berdyansk və Baxmutda uğurla irəliyirlər. Müvafiq açıqlamayla Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı çıxış edib. Həmçinin qeyd olunur ki, Ukrayna hərbçiləri Liman, Avdeyevka və Mariinka istiqamətlərində Rus qoşunlarının hücumunun qarşısını almağa davam edir. Baş qərargahdan həmçinin bildirilir ki, ötən sutka ərzində Rusiya qoşunları Ukrayna ərazisinə raket və hava zərbələri endirib. Hava hücumundan müdafiə qüvvələri 2 ədəd kalibr qanadlı raketi və 7 ədəd şahid tipli pilotsuz uçuş aparatını məhv edib deyə məlumatda bildirilir. Həmçinin qeyd olunur ki, Rusiya tərəfi gün ərzində Ukrayna ərazisinə 45 hava zərbəsi endirib və çoxsaylı reaktiv yayılma ateşi sistemlerinden 38 defa hücum hayata geçirip. Baş qərargah xəbərdarlığı edir ki, bütün Ukrayna ərazisində raket ve hava zərbələri indirilmesi ihtimalı yüksek olarak kalır. Ukrayna Silahlı Qüvvələri 2014-cü ildən Rusiyanın nəzarətində olan Donetsk yaxınlığında kiçik bir ərazini azad edə bilib. Bu barədə isə Britaniya kəşfiyyatı məlumat yayıb. Bildirilir ki, ərazinin azad edilməsi əks hücum əməliyyatı sayəsində mümkün olub. Xavər Əliyeva, Ləman Üstəmova, Araz Əjdərov, Nuray Mustafa, ASTV Xəbər. Meksikada meşə yanğını tüğyan edir. 7450 hektarlıq yaşıllıq sahəsi külə dönüb. 9 bölgədə yanğını qismən nəzarət altına almaq mümkün olub. Alovla mübarizəyə 300-dən çox yanğın söndürən xeyli sayda təyyarə və helikopter cəlb edilib. Havanın isti və quraq olması yanğınla mübarizəni çətinləşdirir. Son olarak kaynar xəttimizi diqqətinizə çatdıraq. 051-511-1956 nömrəsinə zəng edib, qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Hələlik isə bu qədər. Növbəti buraxılışımız saat 16 defrində olacaq. Nəzərdən qaçırmayın.